Birinci Qarabağ müharibəsində Azərbaycanlı əsirlərə işgəncə verən və digər cinayətlər törədən erməni yaraqlıları Ludvik Mkrtçyan və Alyosha Xosrofyanın cinayət işi üzrə məhkəmə prosesi davam etdirilir. Yasamal rayon məhkəməsinin inzibati binasında Bakı Hərbi Məhkəməsinin hakimi Elbəy Allahverdiyevin sədrliyi ilə keçirilən prosesdə iş üzrə sənədlərin tədqiq ediləcəyi və istintaqın başa çatacağı gözlənilir. Bakı Ağır Cinayətlər Məhkəməsində isə casusluqda ittiham olunan ermənilər David Davtyan və Givork Suşyanın cinayət işi üzrə məhkəmə iclası davam etdirilir. Hakim Əli Məmmədovun sədrliyi ilə keçirilən prosesdə şahidlər dindirilir. Keçirilən prosesdə prokuror çıxış edərək təqsirləndirilən şəxslərin hər birinin 16 il müddətinə azadlıqdan məhrum edilməsini istəyib. Prokuror həmçinin təqsirləndirilən şəxslərin cəzaları başa çatandan sonra Azərbaycan hüdudlarından çıxarılmasını istəyib. Qeyd edək ki, proses hələ də davam edir.